Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi bugün Qubadlı 3 hərbçi öldürülüb. Biri az haber verir ki, Dövlət Sərhəd Xidmətinin yaydığı məlumata göre, Sərhəd Qoşunlarının Qubadlı Əlahiddə Sərhəd Diviziyasının xidməti ərazisində müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Əvəzli Elxan Məhəmməd, oğlu naməlum səbəbdən öz xidməti silahından atəş açmaqla xidmət etdiyi Sərhəd Zastavasının hərbi qulluqçuları Baş Leytenant İsmayılov Yusif İsmayıl oğluna, Kiçik Gizir Cəlizadə Amil Fuar oğlunu və Kiçik Gizir İbrahimov Rəfail Natiq oğlunu qətlə yetirib Allah rəhmət eləyin amin.